iştirakçıları. Özəri buraya toplaşmamızın səbəbi yəqin ki, sizə də məlumdur. Biz növbəti dəfə akvarel su və rəng ayrıncağı belə bir sərginin açılışına toplaşmışıq. Mən çox şadam ki, belə bir müsabiqə, növbəti bir müsabiqə Qətər Sənət Mərkəzi, Beynəlxalq Sulubola Cəmiyyətinin Azərbaycandakı nümayəndəliyi, Azərbaycan Dövlət Rəsmi Qərəliyyəsi, Mədəniyyət Nazirliyinin dəstəyindən müsabiqə keçirilmişdir və bu müsabiqədə iştirak edən rəssamların say həddi və onların bu müsabiqəyə təqdim etdiyi əsərlərin çəkdiyi keyfiyyəti baxımından bu müsabiqə çox uğurlu olmuşdur. Müsabiqədə seçilən əsərlərin müəlliflərinin bir çoxluğunun bura dəvət olunmuş və bu sərgidə nümayiş etdirilir. Akvarel sənəti haqqında yəqin ki, bizim böyük sənətkarlarımız burada məndən sonra danışarlar. Və bu sənətin vacibiyyətini qeyd etmək istəyirəm ki, bu akvarel digər başqa icra texnikalarından fərqlənərək rəssamın səhvini düzəltməyə imkan verməyən bir texnikadır. Bu gün bu rəssamlar arasında çox çətin bir texnika hesab olunur və indiyənə qədər də sənətşünaslar və rəssamlar arasında mübahisə var ki, bu sənət rəngkarlığa aiddir, yoxsa qrafik bəndir ayrıca olur. İndiyənə qədər bunun ətrafında geniş müzakirələr elmə dövlətlərdə də var. Amma biz akvarelin tarixinin qədim Misir dövrünə qədər getdiyini görürük. Orta əsrlərdə intibat dövründə inkişafını görürük və bizim ölkəmizdə də akvarel sənətinin inkişafı ilə bağlı bir sürü haqqından artırmışdır. Son dövrlərdə deyə bilərəm ki, akvarel sənətinə bir qədər maraq azalsa da, Qətər Sənət Mərkəzinin Dövlət Rəsmi Qərəliyyəsinin yəcə akvarel, beynəlxalq akvarel cəmiyyətinin Bakı nümayəndəliyinin ileri sürdüyü təşəbbüsdə bu marağı bir daha artırmağa başladı və bir çox bizim rəssamlarımız yenidən bu istiqamətdə işləməyə başladılar və ortaya çıxan əsərdə həqiqətən bizim həqiqətimizi düşündürür öz mövzuları baxımından, öz sujeti baxımından, icra texnikasının kamilliyi baxımından, bədii əhəmiyyəti, nəzəri cəhətdən də bizi bu suallar düşündürür və bizim əməkdaşlarımız, elmi işçilərimiz də bütün bu sualların ətrafında düşünürlər, aparırlar. Mən çox din məlumatı da sizə böyük sevinçisi ilə deyə bilərim ki, biz birlikdə belə bir kataloqda, yəni bu sərgiyə çatdırdıq, bu kataloqun hazırlamasında da əmək olan hər kəsə minnətdarlığımı bildirirəm. Belə bir bu sərgidə müsabiqədə iştirak edən və seçilmiş əsərlərin müəlliflərinin əsərləri var, daxil olunub bu kataloqa. Bu kataloqda müəlliflərə də yəqin ki, veriləcək və sonra başqa əldə etmək istəyən adamlar olsa, bizə Qətər Sənət Mərkəzinə müraciət edib bunları əldə edə bilərlər. Bu da bir, mən deyərəm dedim ki, özünə məxsus bir hadisədir. Son illərdə sırf akvarel ilə bağlı buraxılan ayrıca bir kataloq. Və bu kataloqda adları keçən rəssamlar, onların bu sahədə işləyən rəssamlar haqqında məlumat əldə etmək mümkün olacaq. Onların əsərləri ilə tanışmaq mümkün olacaq. Bu da özünə məxsus bir yenilik oldu bu müsabiqədə və mən çox sevinirəm ki, günləri bunu sizə təqdim etmək imkanı olur. Mən bütün sərgini bir daha təbrik edirəm. Burada mükafatlar qazananlara, diplomlar qazananlara, sertifikatlar qazananlara öz təşəkkürümü bildirmək istəyirəm. Onlar bizim çağırışımıza qatılıblar, cavab veriblər və bu sərginin başa gəlməsində yaxından iştirak edirlər. Qətər Sənət Mərkəzi həmişə olduğu kimi bizim Dövlət Rəsmi Qərəliyyəsindən birlikdə bu sərginin ağırlıq gücünü üzərində daşıyıb, eyni zamanda təşəkkürümü bildirmək istəyirəm Azərbaycan Rəssamlar İtifaqına, başda Fərhad Məlum olmaqla, Ağali Məlum olmaqla, bütün Rəssamlar İtifaqının üzvlərinin də biz mənəvi dəstəyini bu sərgidə görürük, texniki dəstəklərini də görürük. Beynəlxalq Sulubola Cəmiyyətinin Bakı nümayəndəliyinə öz təşəkkürümü bildirmək istəyirəm və bir məlumatı demək istəyirəm ki, artıq bunu bir dəfə biz demişik, Qətər Sənət Mərkəzində Akvarel Qələliyyəsi Beynəlxalq Sulubola Cəmiyyətinin Qətəri Akvarel Qələliyyəsi deyilən bir gücədə artıq fəaliyyətə başlayıb. Bizim rəssamlarımız, ölkəmizə gələn qonaqlar sırf akvarel sənəti ilə bağlı hansısa yeniliklər barəsində əldə eləmək istəyirsələr məlumatları. Buradan yaxın
danışıq görə bilərlər, nümunələrlə danış ola bilərlər və bu qələliyanın fəaliyyətə başlaması artıq ölkədə bu sənədin mövcudluğu və inkişafından da xəbər verir. Bir ölkədə gələn akvarel qələliyası ayrıca mövcuddur və bu sahədə işlər gedir, o deməkdir ki, burada işlər doğru məqaydasında aparılır. Mən bütün təşkilatçılara və burada iştirak edənlərə öz təşəkkürümü bildirmək istəyirəm. İndi də sözü Azərbaycan Rəssamlar İttifaqının sədri nin müavini, hörmətli xalq rəssamımız, bizim böyüyümüz, ağsaqqalımız, böyük sənətkarımız Ağarəmənin İbrahimovdur. Buyurun. Çox sağ olun. Əziz həmkarlar, bu səriyyatında. Lakin bir şey belirtmek istedim ki uzun iller, on illerle kadar senin merkezinde sergiler açılıyor. Hem rekabı, hem zirabı, hem burada kendi sergiler açılıyor. Ve çoklu müsabile sergiler açılıyor. Ben çok sevdiğince oldum. 14. yılda, 19. yılda burada yani uzun illerdi ki akvarel sergisi. Bu 5. ya 6. sergi. Yani onunla beraber böyle festivaller de olur akvarel. Bu akvarelle bir şey bir çok çetin bir sanattı. Çünkü burada giydirenler gelir. Yağlı boya, ya tempür. Başka materyaller dışında bunu sergilik yapmaya lakin akvarelde çok çetin. Sovyet zamanında 16 Respublika'nın içinde Pribaltika'dan sonra Azerbaycan ve en görkemli sənətkarlar olan bizim kafalı sənətkarlar, Esad'dan, Söğüt Çingiz ve bir gün var, Arslan'ın göre onun geçen yayını için terbi servisi açıldı. Oradan da çok sevindim ki, ben ilk defa öyle bir özel bir servi gördüm. İlk akvaryaj servisiydi ama buna bakmayarak Kader Selam Üniversitesi'nde 5. akvaryaj servisi. Bu böyle bir sergilerin olması bizim gençlerde sulu boya, akvareller boya yaparsın. Ve gelip mesela ki doğrudan da Almanya'da ya diğer Avrupa ülkelerinde en sevilen eserlerden Irak ve Dünya'nın sulu boya. Ve ben bir gün ki Allah sizler canlarla teşkilatın nümayetinde akvarel sergisinden bir katalog gösterdi. Ama ben gördüm ki birinci sergi oldukça maralı, teşekkür ve ilerleyici. Ve buradaki olan sergide hakikaten ne iki bir şahsen, her bir senetken teşekkür ederim. Ama müeyyen bir sergide yaratıcı destanlar var. Ve ben bununla Ömer'in bütün teşkilatlara, bazen benim hoşluğumu oldum. Yolda da uzun evler Azerbaycan medeniyetli, incesini, iyi yaşadılar. Uşağların hem ferdi sergileri, hem ilde biz her ay 3-4 sergi açıyoruz. Ona göre binlerle bizim kentlerden, şehirlerden, rayonlardan eserler geliyor. Ve ben dedim ki böyle bir yol, zaten şey, bu Azerbaycan medeniyetinin inşaatında büyük rol. Ve son evlerde yayın ki görmüştüm. Vatikan'dan tutmuş Paris'e kimi, London'dan bizim ressamlarımızın vermiş sergilerden çıktı. Bizim ilk arkadaşlarımızın Almanya'da, Fransa'da, İngiltere'de, mesela evlerimizi, çok dahi şahsiyetlerin heykelleri koyduk. Ona göre ki doğrudan bizim medeniyetimizin ince sanatımızda çok dahiler, çok heykelleri var. Ben bu serginle sizi tebrik etmek istiyorum. Belki bazıları olabilir ki ilk onun sergisi bu. Size hayatta yeni yeni uğurlar arzulayan ve can sağlıklar. Çok Gəlin sözü bizim hörmətli sənətşünasımız, əməkdar incəsənət müəllimi Ziyadxan Məmmədəliyevə verir. Buyurun Ziyadxan. Məndən öncə gələnlər vaxt qədər sərgi barəsində məlumat verdilər. Hatta hər halda mənim də bu akvarelə özümlə rastlaşım var, istəyirəm onu üçün görmüşəm. Ümumiyyətlə bu akvarel rəsm texnikalar arasında Azərbaycana ən yaxın olan bir texnikadır. Yadında salın orta əsrlərin əl yazmalarını, yəni usulla həll olunan əsərlər bilavasitə bizim
Güney Ertan'dan enerjmalarında yer alır. Bu minatürlerin eserleri Sur'la hem olmuş aylardan getirir. Ona göre de zamanında biz o teknikiye belak olmak var, onun inkişafını ile bir derece çaktırdık ki sotamenlerler yetişti. Ve dünyanın müzeyleri üzerinde o minatürlü enerjmalarının olmasıyla tahretmeye başladılar. Birçok hallarda olduğu gibi Avrupalılar özlerinin yağlı boyalarını getirdiler. Bir mevzu sıkıldılar şerke de. Ve şerke yani o münasir enerjilerinden bu cümle de akvareliye, tembereye olan münasibat yavaş yavaş zayıfladı. Ve demek istedim ki bugünkü sergi gösterdi ki Azerbaycan'la şerkesin bu sergi hakkında tutulacak ben güman edeyim. Ancak gördüm ki yok akvaryel yaşıyor. Bunun da düşünüyorum ki yaşamasında hem Hatay Sanat Merkezi'nin de Medret Nazirliği'nin ve sanat bazına düşerdesi olup ve düşünüyorum ki bu enelen devam ettirmek lazımdı. Ona göre de son bir meseleye dokunmak istiyorum ki çok vakit ihsas tersiyle alan genç adamlar hemen mektebilerde ilk olarak akvaryelle tanışmaya başlıyorlar. Benim anlamımda bu ses. Çünkü akvaryel genel kadar içinde çok mürekkep tehlikeler. Onu yani kifayet kadar kamili elde etmezsen onu yaklaşan yaratmak çok çetindir. Yani bu akvaryel şeffaflığını elde edenler asan değil. Sonra çok bir teknoloji var akvaryelle. Ancak onun hamısı akvaryel teknikasının, onun estetikasına cevap vermiyor. Onu gördüm ben düşünüyorum ki belki de birinci kursda yağmur boyunu işlemek daha asan olardı. Neyse akvaryel işlemek. İndi neyseyim ki bu dünyayı böyle bir kabul olan bir metot kapatırdı ki evvelce akvaryelle, belki de akvaryel biraz ucuz olduğundan belki de onlar biraz meyilliler ki tamamen çok yana sağlamasınlar. Ama bütünlüğünde bütün teknikalar gözlendi. O günlerden de akvaryel. Ben düşünüyorum ki bu sergi gösterir ki Azerbaycan akvaryel sanatı yaşıyor ve onun yaşlı talantçıları var, yarasıları var. Tam bir an oraya alıyor. Sağ olun. Bazen yapacağını paylaşıyorum. Siz böyle yerlerinizi okudunuz. Ben teşekkür ederim. Evet, teşekkür ederim. Siz iştirak edildiniz. Akvaryet bu boya bütün dünyada yayılır. Biz de bu mühendik gibi burada Azerbaycan'da oluruz. Biz bir iki bizim respublikamızda akvaryet teknikası çok inkişaf etsin. Buna göre ki bütün dünyada bu teknikadan birler özde yakışı seyrederler. Biz de istiyoruz ki bizim seyrelerimiz ele yaptı olsun ki biz de dünyada bestere, bizim eserlerimiz her yerde nümayiş ediyor. Sizi çok sağ olun diyeceğim. Minnettarım. Bir de sözü Katar Sanat Merkezi'nin rehberi Ömer'de Zaytan diyorum. Zaytan diyorum. Ama hamuru salamlıyorum. Tebrik çok mühteşemdi. Hakikaten bir de ki bugün çünkü. Tedbire desteği olan her bir kese teşekkürümü bildiririm. Çok maraklı bir tedbir aldı. Çok sevindim. İçin çoktan da belki tarafından tecavüzü de bir tedbir olmamıştı. Belki şehirde de aldım tedbirler olur. Akvaryet karayası asılıktı burada. İstenen akvaryet kısmı boyası bütün kaygılarını tercihler veriyor burada. Bizim mesleğimizin akvaryetin inşaatına destek olmaktı. Esas tarafında tercih kameriyası, mesleğimler ikifadı, bir atasılı boyası, bahçe kumayenliyası bu işten destek olduğu için tercih getirmeye ne tutuyor? Teşk istese de bir nefes iş görebilmez. Çok çetin mesele. Çetin mesele bir yerde maddi, menevi destekler hamısı lazım. Her bire destek olan her bir işin çekimi gündür. Sağ olun. Başka bir çevrelerinde söz olan tamaşacılar, iştirakçılar, konaklar, bir ay bir olur onun yanında. Söz demek isteyen varsa böyle bilirim. Burada bilirim. Eğer yoksa biz yani sergini açık edin diye var sergide sergiye tanık olabilirsiniz. Garanti kaydolanan ilerleyince bile teşekkürümüzü öneririz. Çok sağ olun.